Günün səsi bitdi və sırada hava haqqında məlumatı izləməyin vaxtıdır. Odur ki, Xordad ayının 16-sına olan güneyli, kuzeyli Azərbaycan ərazisinin hava məlumatı ilə tanış olaq. Xordadın 16-sında vətənimizin müxtəlif ərazilərində əsasən buludlu hava şəraiti hökm sürəcək. Kuzey küləyi əsəcək. İndi isə keçid alaq ayrı-ayrı bölgələrimizin hərarət dərəcələrinə. Başlayaq Zəngən və Həmədan bölgəsindən. Burada isti hava kütlələri üstünlük təşkil edəcək. Sabah hərarət müsbət 28-13 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq. Urmuda havanın hərarəti yüksələcək. Müsbət 31-14 dərəcə. Tarixi paytaxtımız olan Təbriz bölgəsi. Bu ərazidə havanın hərarəti bir qədər artacaq. Müsbət 31-17 dərəcə. Ərdəbil vilayətinə baxaq. Ərdəbildə temperatur müsbət 27-12 dərəcə təşkil edəcək. İndi isə Quzey Azərbaycan bölgələrinə nəzər yetirək. Naxçıvanda müsbət 33-16, Dağlıq Qarabağ bölgəsində isə müsbət 22-12 dərəcə hərarət olacağı ehtimal olunur. Mərkəzi rayonlarda müsbət 34-18 dərəcə hərarət gözlənilir. Güney ərazisində müsbət 28-18, Quzey ərazisində isə müsbət 30-16 dərəcə istilik olacaq. Paytaxt Bakı və Abşeron yarımadasında günəşli hava şəraiti hökm sürəcək. Quzey küləyi əsəcək. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Rütubətlilik 70% olacaq. Havanın hərarəti müsbət 30-20 dərəcə arasında dəyişəcək. Kanalı dəyişməyin. Sağ olun.